Esselamu Aleyküm ve Rahmetullah. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. İbadallah, usikum ve nefsi bi tekvallah. Əziz möhtərəm müminlər, günlərin seyyidi cümə günündə, məkanların alisi Allah evində əvvəla özümü və siz əzizləri ilahi təqvaya riayət eləməyə dəvət edirəm. Allah mütəal bizləri təqvalı yaşamaqda müvəffəq eləsin inşallah. Zilqədə ayını, haram aylardan olan Zilqədə ayını yaşayırıq və Zilqədə ayının ilk günü dedik ki, xanım Məsumə Salamullahi Aleyhanın mübarək Mövlud günüdür və Zilqədə ayının 11-də İmamət səmasının 8-ci günəşi, Qəriblər ağası Həzrət İmam Rıza əleyhissalamın mübarək Mövlud günüdür. Öncədən hər birinizi təbrik edirəm və bu 10 günlük kəramət 10 günlükdür və ayın 28-də şam namazından sonra məscidimizdə Həzrət İmam Rıza əleyhissalamın mübarək Mövlud gecəsi ilə əlaqədar olaraq məclis keçiriləcək, möminlər dəvətlidirlər. İslamın əzəmətli dəyərlərindən biri şəhidlikdir. Şəhidlik İslamla dünyaya gəlmiş və İslamla bütün dünya coğrafiyasında tanınmış bir ali məqamdır, bir üstünlükdür. İslamdan başqa bir dinlərdə şəhidlik anlamı yoxdur. Ola bilər onlarda müəyyən haqq uğrunda ya məsələn hər hansı bir torpaqları, vətəni uğrunda ölmüş insanlara müəyyən bir dəyər verilsin ki, məsələn həlak oldu filan ifadələri ilə. Lakin şəhidlik anlamı yalnız və yalnız İslam dini bəşərə təqdim elədi. Təbii ki, İslam dini deyərkən bütün peyğəmbərlərin zamanında bu missiya var idi, şəhidlik, şəhid olmaq ki, necə ki, bəzi peyğəmbərlər də elə şəhid olublar. Amma bu termin olaraq İslamla bəşərdə tanındı. Və Quran-ı Kərimdən şəhidliyin barəsində bir neçə ayələrimiz var bizim. Allah Müteal Bəqərə surəsinin 154-cü ayəsində şəhidləri bizə tanıtdırarkən Allah Müteal buyurur: Əuzu billahi mineşşeytanirracim və la təqullu limən yuqtəlu fi səbilillahi envata bəl əhyəun və lakin la təş'urun. Allah yolunda ölmüş insanlara, öldürülmüş insanlara ölü deməyin. Onlar əsli həqiqətində diridirlər, lakin siz dərk etmirsiniz, siz anlamırsınız, siz başa düşmürsünüz onların diri olmaqları, həqiqətən dirilikləri nədən ibarətdir. Yenə deyirəm ki, məsələn, cismani olaraq biz o şəhidlərin həlak olduqlarını görmüşük, öldüklərini görmüşük. Lakin Allah bizə deyir ki, onlar diridirlər. Diridirlər yəni nə? Yəni, onların missiyası yaşayır. Onların həyatda qoyduqları yol yaşayır. Onların mövqeyləri yaşayır, onların amalları yaşayır. Bu amallar heç vaxt getməyəcək. Yəni, bir tərəfini izah eləsək bu cür deyə, mən demirəm ki, Allah bunu deyir. Çünki Allah deyir ki, siz başa düşmürsünüz. Sadəcə bir anlamda da budur ki, onların missiyaları əbədi yaşardır. Onların həyatda çıxdıqları yol daimidir. Onlar bir yol, bir iz çəkdilər ki, o yol bəşəri daim haqqa tərəf aparacaq. Onların amalları heç vaxt aradan getməyəcək. Şəhidlərin barəsində niyə Allah bu qədər onları təqdir eləyir? Bu qədər onları uca tutur? Bir hədis rastıma çıxdı. O hədisdə Allah Müteal deyir ki, İsar edən insan bilirsiniz kimə deyilir? İsar yaxşılıq edən insan mənasında deyil. İsar yaxşılığı edir, bir halda ki, onun özünün ona ehtiyacı var idi. Buna isar deyirlər. Məsələn,
mənim pulum var, imkanım var, bir ehtiyaclıya da əl tuturam. Buna isar deyilməz, buna yardım deyilər. İsar o yaxşılığa, o yardıma deyilir ki, o köməyə deyilir ki, mənim özümün ona ehtiyacı var idi. Öz ehtiyacım olduğu təqdirdə verdim başqasına. Qoy o ehtiyaclının ehtiyacı aradan geçsin. Buna deyərlər isar. Necə ki, məsələn, Quran-ı Kərimdə Əhl-i Beytin barəsində gəldi. Həzrət Əli əleyhissalam, xanım Zəhra salamullahi aleyhə və İmam Həsən və İmam Hüseyn əleyhissalamlar oruç tutmuşdular. İftarda özlərinin ehtiyacı var idi o yeməyə. Bir gün sailə, bir gün yetimə, bir gün də miskilə verdilər. Öz ehtiyacları olan halda. Buna deyərlər isar. Bu isar insanlığın ən ali zirvəsidir. Yəni, sənin öz ehtiyacın var, səni heç kim qınaya bilməz buna görə. Sənin öz ehtiyacın var buna. Öz ehtiyacın var, deyirsən ki, yox, mən özümdən çox insanları sevirəm. Ehtiyacı olan insanlara yetirirəm. Hədisdə keçir ki, kim ömründə bir dəfə isar etsə, Allah mütəal deyir ki, mən qiyamətin günündə həmin şəxsi sorğu-sual eləməyə həya eləyərəm. Utanaram bizim dinlənçəkdə ki, bu insana mən necə sorğu-sual eləyim ki, bunun elə bir dəyəri var ki, bu bütün insanlığı özündən üstün tutur. Öz ehtiyacı olduğu təqdirdə öz ehtiyaclarını kənara qoyur, insanların köməyinə qaçır. Belə bir insanı mən necə hesab kitab edeyim? Əzizlərim, şəhid də ona görə alidir ki, şəhid isar edir. O həyata, o yaşayışa, o cana özünün ehtiyacı var idi. Amma öz ehtiyacı olduğu təqdirdə bəşər yaşasın, haqq yaşasın, ədalət yaşasın, din yaşasın, millət yaşasın deyənə öz canından keçir. O bizim şəhidlərimiz ki var, o şəhidlərimiz özlərinin də o həyata ehtiyacları var idi, o yaşamağa ehtiyacları var idi. Amma o həyatlarını bizim həyatımızın yaxşı olması üçün öz həyatlarından keçdilər. Niyə İmam Hüseyn əleyhissalamın məqamı bu qədər ucadır? Ali idi. Çünki İmam Hüseyn əleyhissalam bəşərə bir can verdi. Öz canından keçdi, öz balalarından keçdi ki, onların hamısına özlərinin ehtiyacı var idi da. İmam Hüseyn əleyhissalam Əli Əkbərə ehtiyacı yox idi, Əli Əsğərə ehtiyacı yox idi, Həzrət Əbəlfəzlə ehtiyacı yox idi. Lazım idi ona. Amma onları fəda edir Allah yolunda, tək bu din, bu amallar, bu məqsədlər yaşasın. Ona görə bəzi insanlara başa düşmək çətin gəlir ki, Allah İmam Hüseyn əleyhissalama bu qədər mükafatlar niyə verib? Qübbəsinin altında dualar qəbuldur və sair məqamlar ki, İmam Hüseyn əleyhissalamın barəsində Allah sadalayıb deyib. Məsələ burasındadır ki, bu insan nə qədər ali bir məqam sahibidir, nə qədər əzəmətli bir şəxsiyyətdir ki, Allah yolunda öz canından keçməyi bacarır. Əziz Peyğəmbərimizdən də hədis. Buyurur ki, فَوْقَ كُلِّ ذِي بِرٍّ بِرٌّ حَتَّى يُقْتَلَ فِي سَبِيلِ اللّٰهِ فَإِذَا قُتِلَ فِي سَبِيلِ اللّٰهِ فَلَيْسَ فَوْقَهُ بِرٌّ. Əziz Peyğəmbərimiz buyurur ki, bütün yaxşılıqların üstündə bir yaxşılıq var. Ağlıva yaxşılıq deyərkən nə gəlir? Namaz gəlir, oruc gəlir, həc gəlir, ehtiyaclara yardım eləmək gəlir, yaxşı iş görmək gəlir, hər nə gəlir, zehni və ağlıva nə gəlir? Əziz Peyğəmbər buyurur ki, bütün sizin ağlınıza gələn yaxşılıqlardan üstün bir yaxşılıq var da. Lakin əziz Peyğəmbərimiz buyurur ki, bir yaxşılıq var ki, insan Allah yolunda özünü fəda edir. Öz canından keçə, şəhid ola, deyir bundan sonra bundan üstün bir məqam yoxdur. Bundan ali bir məqam yoxdur. Allah bundan ali bir məqam yetişdirməyib. Və əzizlərim, şəhidlik də elə bir məsələdir ki, hər arzu edənə bunu vermirlər. İnsan yaşayışını elə yaşamalıdır ki, Allah onun sonunun mükafatını şəhadətlə onu dünyadan aparsın. Zaten insan dünyadan köçməlidir. Ömrü başa çatır, bir bəhanə ilə getməliydi. Allah onu ucuz bəhanələrlə aparmır. Allah onu dəyərli bir
amal uğrunda aparır. Ona şəhadəti bəxş eləyir. Və hətta böyük alimlərin sözlərindəndir, fikirlərindəndir. Deyirlər, bir insan qala, yaşaya və daim mücadilə eləyə haqq uğrunda, bu insan həyatı boyu şəhiddir. Bir gün şəhid olmur, bu hər gün şəhid olur. Və bu cür yaşayan insanları Allah Müteal sonunda elə şəhadətlə də dünyadan aparır. Onların mükafatını ali eləyir. Və əlbəttə, biz də bir xalq olaraq bu şəhadət anlamı bizə çox doğma bir kəlmədir. Çünki biz müstəqilliyimizin ilk günlərindən, hətta 18-ci ildən bəri bu torpaqların uğrunda, bu vətənin uğrunda şəhidlər vermişik. Ondan sonraki dönəmlərdə, ikinci səfər 1990-cı ildə biz yenidən müstəqilliyimizi qazanmaq üçün biz şəhidlər verdik, 20 yanvar şəhidləri verdik. Ondan sonra biz torpaqlarımızın azad olunmasında, vətən uğrunda biz şəhidlər verdik. Ona görə bu xalq, bu millət şəhadət anlamını dərk edir, şəhadət anlamını başa düşür, şəhadət anlamını sevir və bunlar da təbii ki, İslam qaynaqlarından bu xalqın damarlarına hopmuş bir eşqdir, bir dəyərdir. Bu xalq, bu millət, əziz Peyğəmbər, İslam şəhidləri, Kərbəla şəhidlərinin tarixini oxuyaraq şəhadət məktəbini seviblər və seçiblər. Allah and verək izzətinə, cəlalına, əzəmətinə. Allah Müteal bütün İslam uğrunda, bütün Allah uğrunda, din uğrunda, vətən uğrunda canlarından keçmiş şəhidlərimizin məqamın daha da ali qərar versin inşallah.